Gediyoruz. Allah ile sağ selamet gidip geleceğiz. Bak hele. Bayrağımız var. Telegram kanallarında işğalçı Rusiya ordusunun sıralarında Türkiyəli muzlular diqqət çəkdi başlıqla materiallar yayılıb. Hərbi geyimdə olan şəxslərin üzərində və əllərində Türkiyə bayraqları var. Lakin danışarkən Rus sözlərini daha axıcı və səlis, Türkcə danışarkən isə çətinlik çəkdikləri müşahidə olunur. Bu faktlar da özlüyündə bunun Rusiya tərəfinin növbəti təxribatı ola biləcəyi ehtimalını yaradır. Hələ ki, məsələ ilə bağlı nə Rusiya, nə də Türkiyə dövlətlərindən rəsmi münasibət bildirilməyib. Gediyoruz. Allah ilə sağ sələmət gedib gələcəyik. Bax hələ. Bayrağımız var. Aç. Normal. Şu Allah ilə inşallah sağ sələmət gedib sağ sələmət gələcəyik. Hey, paçanı. İslam tam. Sezdiz. Gediyoruz. Allah ilə sağ sələmət gedib dönəcəyik inşallah.